Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, MİQ və sertifikasiya hazırlaşan təsviri incəsənət müəllimləri. Deməli, baxıram ki, mənim izahlarımdan istəyənlər var və bu aralar çox təəssüflər olsun ki, sizlərə dəstək ola bilmirəm vaxt azlığından, amma bu mövzuda deməli sonuncu imtahanda bir sınaq təşkil etmişdim. Orada bir sualdan, yəni əksəriyyət çox müəllimlər bu sualda yanlış cavab vermişlər deyə. Ona görə mən bunun izahını vermək istədim ki, bunu necə yadda saxlaya bilərsiniz? Məişət janrında onların inkişaf tarixləri barədə. Düşünürəm ki, bu ən aktual bir mövzudur və MİQ imtahanında və ya da sertifikasiyada düşmə ehtimalı %90, %95% ola bilər. Çünki bu gedir təsvir sənətinin janrları, növlərinə, onların xarakteri xüsusiyyətlərinə, onların yaranma tarixlərinə düşmə ehtimalı yəni çox böyükdür. Ona görə də bunu daha rahat necə yadda saxlayarıq deyə sizə kömək etmək istəyirəm. Və düşünürəm ki, mənə geri dönüşlər nəticəsində və başa düşürəm ki, mənim izahlarımdan hansı ki əlaqələndirmə, inteqrasiya etməklə, yəni həqiqətən də rahat yadda saxlaya bilirsiniz. Və başlayaq. Burada əsas nəyə diqqət etmək lazımdır? Buradakı cümlələri demək olar ki, bir dənəsində ötürmək lazım deyil. Ümumiyyətlə 8-9-cu siniflərdə cümlə-cümlə öyrənmək lazımdır. Onu da ancaq bu metodla öyrənirik. Nə ilə? İnteqrasiya etməklə. Deməli, baxırıq vaxt itirmədən. Məişət janrına çox qədim deyir. Məişət janrına çox qədim nümunələrinə rast gəlinsə də, onun əsas xüsusiyyətləri 14-15-ci əsrdə yaranmışdı. Deməli, məişət janrı tam 14-cü əsrdən başlayaraq 20-ci əsrə qədər inkişaf tarixləri keçib, inkişaf eləyərək keçib. Necə keçib və hansı əsrdə necə bir xüsusiyyəti var idi, onu yadda saxlamağa çalışırıq. Deməli, burada 14-15-ci əsrdə yaranıb. Buradan yadda saxlayırıq, 14-cü əsrdən başlayır məişət janrı. 14-cü əsrdən 15-ci əsrdə, 14-15-ci əsrdə yaranıb. Bir dənə buranı yadda saxlayırıq. Bəs nə zaman müstəqil janrına çevrilib? Baxın, buradakıları daha rahat yadda saxlayacaqsınız. Bir dənə sizin yadınızda saxlamalı şey, əsas, bir dənə çətinlik ola bilər ki, 14-15-ci əsrdə. Yəni, əsas xüsusiyyətlərinə, məişət janrının əsas xüsusiyyətlərinə 14-15-ci əsrdə rast gəlinib. Müstəqil janrına çevrilib 16-cı əsrdən başlayaraq Avropa rəssamlarının yaradıcılıq fəaliyyəti nəticəsində inkişaf edib müstəqil janra çevrilib. Bunu necə yadda saxlayırıq? Deməli, 16 sözünün l-sı ilə 16, l-6. Deməli, 16 sözünün l-sını götürürük, müstəqil sözünün l-sı ilə uyğunlaşdırırıq. Deməli, burada 16-dan söhbət gedəndə, yəni məişət janrı nə zaman müstəqil janra çevrildi soruşulsa, 16-cı əsrin müstəqil janra çevrildi məişət janrı. Və harada, necə müstəqil janra çevrildi, hansı fəaliyyət nəticəsində? Avropa rəssamlarının yaradıcılıq fəaliyyətində. Burada da yenə 16 sözünün A-sı ilə Avropa rəssamlarının, Avropa sözünün A-sından birləşdirərək yadda saxlayırıq. Bu ən çox uyğunlaşdırma tipli sual düşə bilər. Yəni, mən uyğunlaşdırma tipli sual qoymuşdum ki, məsələn, əsas xüsusiyyətləri nə vaxt yaranmışdı, Avropa rəssamlarının yaradıcılığında müstəqil janra nə zaman çevrilmişdi və yaxud da fransız rəssamlarının yaradıcılığında gözəl həyat və məişət səhnələri nə zaman, hansı əsrdə əlaqədar olmuşdu və yaxud da nə zaman kəskin xarakterli müxtəlif hadisələr və psixoloji durumların təsirinə maraq artmışdı, hansı əsrdə. Yəni, bunları mən uyğunlaşdırma tipli etmişdim və düşünürəm ki, bu izahdan sonra rahat yadınıza saxlayacaqsınız. Deməli, 16-cı əsrdə biz bildik ki, Avropa rəssamlarının yaradıcılıq fəaliyyəti nəticəsində inkişaf eləyərək müstəqil janra çevrilib. Necə yadda saxladıq? 16-nın l-sı ilə müstəqil sözünün l-sını birləşdirdik və 16-nın a-sı ilə Avropa sözünü birləşdirib yadda saxladıq ki, 16-cı əsrdə Avropa rəssamlarının yaradıcılıq fəaliyyətinə müstəqil janra çevrilib məişət janrı. Gəlirik üçüncü daha doğrusu mərhələyə ki, burada məişət janrının sonrakı inkişafı deyir 18-ci əsr fransız rəssamlarının yaratdığı gözəl həyat və məişət səhnələrlə əlaqədar olmuşdu. Bu daha rahatdır. Bilirik ki, fransız deyəndə nədən söhbət gedir? O el arasında bir söz var ki, deyir, fransız xalqı keyf eləyir. Bəli, fransız rəssamlarının yaratdığı gözəl həyat və məişət səhnələrlə əlaqədar olmuşdu. Nə zaman? Sonrakı inkişaf 18-ci əsrdə fransız rəssamlarının.
18-in s-sı ilə fransız sözünün s-sını uyğunlaşdırıb yadda saxlayırıq. Yəni burada 18-ci əsr məişət janrından söhbət gedirsə, burada mütləq olaraq fransız rəssamlarının yaratdığı var. Burada da nə var? Gözəl həyat və məişət səhnələri əlaqədar olur. Çünki fransızlar keyf eləyir. Fransız xalqı keyf eləyir. Bu sözdən yadda saxlayırıq. Və gəlirik nəhayət 19-20-ci əsrlərə. Yəni 14-dən başladıq ta ki 20-ci əsrə qədər məişət janrının inkişaf dövrü var. Deməli 19-20-ci əsrdə məişət janrında yeni xüsusiyyətlər yer alır. Yeni. Təbii olaraq artıq bizim dövrə gəlib çıxır da yavaş-yavaş, düzdürmü? 19-20-ci əsrə. Çünki bir əsr qalır da indiki zamanımıza gəlməyə, düzdürmü? Deməli 19-20-ci əsrdə məişət janrında yeni xüsusiyyətlər yer alır. Nədir bu yeni xüsusiyyətlər? Kəskin xarakterli, müxtəlif hadisələrin və psixoloji durumların təsvirinə maraq artır. Sənətkarlar əbədi məişət sirlərini açmağa cəhd edirlər. Deməli, burada əsas məsələ nədir? Baxın, bunu yaxınlaşdırıram sizə. 19-20-ci əsrlərdə x hərflərinə baxın, 2 dənə, 4 dənə x hərfi var, 19-20. Düzdürmü? X hərflərindən yenə də yadda saxlamağa çalışırıq. Burada yeni xüsusiyyətlər yer alır. Bax, kəskin xarakterli sözünün x-sını götürürük. Müxtəlif hadisələrin və psixoloji durumların, buradakı müxtəlif sözünün x-sını, psixoloji sözünün x-sını birləşdiririk. Bu 19-20-ci əsrlərə. Bu cür yadda saxlayırıq. Bəli, məncə düşünürəm ki, bu izahdan sonra daha rahat yadda saxlaya biləcəksiniz. Əgər sizdən uyğunlaşdırma tipli sual soruşulsa, onu rahat yadınızda saxlaya biləcəksiniz. Heç bir problem olmayacaq. İndi mən sizə bu izahdan sonra testlər təqdim edəcəm. Görüm, bu izahdan sonra testləri necə rahat işləyə biləcəksiniz, yoxsa yox. Deməli, 19, yenə bir də toparlayaq, bir də yenidən gedək təkrar kimi. Məişət janrı 14-15-ci əsrlərdə əsas xüsusiyyətləri yaranıb 14-15-ci əsrlərdə, 16-cı əsrdə Avropa rəssamlarının yaradıcılığında müstəqil janra çevrilib 16-cı əsrin l-sı ilə müstəqil sözünün l-sını birləşdiririk və 16-cı sözünün a-sı ilə Avropa rəssamlarının a-sını birləşdiririk, yadda saxlayırıq. Və məişət janrının sonrakı inkişafı 18-ci əsrdə fransız rəssamlarının yaradıcılığında gözəl həyat məişət səhnələri əlaqədar olub. 18-ci əsrin s-sı ilə fransız sözünün s-sını birləşdiririk və fransız xalqı keyf eləyir. Burada gözəl həyat və məişət səhnələri əlaqədar olub. Və nəhayət gəlirik 19-20-ci əsrlərdə müstəqil, deməli, məişət janrında yeni xüsusiyyətlər yer alır. Nədir bu yeni xüsusiyyətlər? Kəskin xarakterli, müxtəlif hadisələrin və psixoloji durumların təsirinə maraq artır. Burada da x hərflərini xarakterli, müxtəlif və psixoloji sözlərinin x-ları ilə 19-20-ci əsrlərin x-larına birləşdiririk. Bu qədər sadədir əslində. Və gəlirik nəhayət testlərə. Bəli, artıq gəlirik burada testlərə. Öyrəndiklərimizi artıq tətbiq etməyə. Deməli, burada deyir ki, məişət janrına çox qədim nümunələrdə rast gəlinsə də, onun əsas xüsusiyyətləri neçənci əsrdə yaranmışdı. Bəli, təbii ki, neçənci əsr olacaq bu? Bəli, düz dediniz, 14-15-ci əsrdə. Əla, deməli bunu öyrənmişik. Gəlirik məişət janrı neçənci əsrdən başlayaraq bir çox Avropa rəssamlarının yaradıcılıq fəaliyyəti nəticəsində o daha da inkişaf edərək müstəqil janra çevrilmişdi. Bu neçənci əsr idi? Necə yadda saxlamışdıq? Bəli, bu da olacaq 16-cı əsr, hansı ki biz demişdik ki 16 altının l-sı ilə müstəqil sözünün l-sına birləşdiririk. Avropanın da həmin o 6 sözünün a-sına birləşdirib yadda saxlayırıq. Deməli, burada 16-cı əsrdən söhbət gedir. Əla. Deməli, məişət janrının sonrakı inkişafı nə vaxt fransız rəssamlarının yaratdığı gözəl həyat və məişət səhnələri ilə əlaqədar olub? Nə ilə olub əlaqədar? Bəli, fransız xalqı keyf eləyir. Bu da olacaq neçənci əsr? Əla. Bəli, bu da olacaq 18-ci əsrdə. Fransız rəssamlarının yaratdığı gözəl həyat və məişət səhnələri əlaqədar olub. Deməli, deyir, neçənci əsrdə məişət janrı yeni xüsusiyyətlər yer alır. Kəskin xarakterli, müxtəlif hadisələrin və psixoloji durumların təsirinə maraq artır və sənətkarlar əbədi məişət sirlərini açmağa cəhd edirlər. Bəli, burada 19-20-ci əsrdən söhbət gedir ki, burada da necə yadda saxlamışdıq? X hərfləri ilə yadda saxlamışdıq.
Bəli, xarakterli sözünün, müxtəlif sözünün və psixoloji sözünün xıları ilə 19-20-ci əsrlərin xılarına birləşdirmişdik. Bu qədər sadə. Deməli, dərsləri bu qədər rahat, sadə dildə, rahat yadda qalan üsullarla öyrənmək istəyirsinizsə, bizim ödənişli dərslərimizə də qoşula bilərsiniz. Belə də dərslər paylaşıram. Təbii ki, YouTube kanalımda da hər kəsə açıq dərslər var, amma 1-ci sinifdən 9-cu sinifə qədər olan dərslərimiz isə ödənişli şəkildədir. Amma yenə də kimin, hansısa müəllimin hardasa zəifliyi varsa, belə deyim də, əsas olan hissələr ki var, aktual mövzular, onlardan yenə də vaxtım olduqca sizlər üçün hər kəsə açıq olaraq izahlar paylaşacağam. Və bunun üçün də, bu cür videoların davamı üçün də kanala abunə olub, bəyənməyi və digərlərlə paylaşmağı da unutmayaq. Hələlik hər kəsə uğurlar.